Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Rusiya mətbuatında qanuni oğru Lotu Quli ləqəbli Nadir Səlifovun qətli ilə bağlı yeni faktlar ortaya çıxıb. Baku Vez Baku TV'ye istinadən xəbər verir ki, Lotu Quli'nin rəqibi Rafiq Masallılı kimi tanınan Rafiq Eyvazovun sifarişi ilə öldürüldüyünə dair yazılar dərc edilib. Bu həmin şəxsdir ki, Lotu Quli'nin tapşırığı ilə qulağı kəsilib. Başqa sözlə, Nadir Səlifov onun qulağını, o da Nadir Səlifovun ömrünü kəsdi. Əməliyyatın maliyyələşdirilməsində hətta Rövşən Lənkəranskinin adamlarının da adı çəkilir, deyə Rosbold yazıb. Əməliyyata hazırlıq uzun müddət aparılıb. Bunun üçün yüz minlərlə dollar xərclənib. Rosbold öz mənbəyinə istinadən yazır ki, Nadir Səlifovun qətli əslində isti izlərlə açıldığı kimi olmayıb. Killer Xaqan Zeynalov Lotu Quli'ye xüsusi məqsədlə yaxınlaşıb. 20 avqust 2020-ci ildə Antalya'daki otelə gedib və orada Quli ilə görüşüb. Onlar mühafizədən uzaq xüsusi otaqda oturublar. Məqsəd maliyyə ilə bağlı məsələni müzakirə etmək olub. Birdən güllə səsi eşidilib və Xaqan Zeynalov otaqdan qaçaraq Nadir Səlifova snayperin ateş açıldığını deyib. Mühafizəçilər otağa gediblər. Onlar əvvəlcə snayper məsələsinə inanıblar. Ancaq qısa müddət sonra məsələnin belə olmadığı aydınlaşıb. Mühafizəçilərdən biri Eyvazovun arxasınca gedərək onu tapıb cəzalandırmaq istəyib. Ancaq ikincinin bəxti gətirib, polis onu saxlayıb.